Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Kanaldan meyit tapıldı. Sabah ailəsinə təhvil veriləcək Samur Qabşerin kanalının Xızı rayonunun Yaşma kəndi yaxınlığından keçən hissəsində tapılan kişi meyitinin itkin düşən gəncə məxsus olduğu məlum olub. Ahau 24 CM xəbər verir ki, bu sentyabrın 6-da itkin düşən Siyazan şəhər sakini 22 yaşlı Mahmud Məlikovdur. Bunu keçirilən DNA analizi təsdiqləyib. Meyit dəfn üçün sabah ailəsinə təhvil veriləcək. Vakansiyalar Azərbaycan Dövlət Neft və Sənaye Universitetinin sonuncu kurs tələbəsi olan M. Məlikovun onlayn oyunlara qurşandığı, bu səbəbdən özünü Samur Qabşeron kanalına atdığı iddia edilirdi.